İkinciyi sıraya yerleştirdiler Ukrayna komandasını. Ve Ukrayna yalnız Estonya ve Litva'dan yaxşı nəticə göstermiş oldu. Her hansı bir dəyişiklik baş vermedi. Cədvəldə Belarus idmançıları. Təzik get-gedə artır. Çünkü Belarus komandasından sonra Rusiya ve Azərbaycan yığma komandası xalçaya dəvət olunacaq. Belarus komandasından nə gözləyirsiniz ümumiyyətlə? Belarusiya komandası bu sikl ərzində, o da həmçinin Azərbaycan yığma komandasına, Rusiya yığma komandasına rəqabət aparıb və birinci, ikinci yerlərdə olub beynəlxalq turnirlərdə. Eyni səhvə yol verdiler. Bəli. Ukraynalılar da bak belə səhvə yol vermişdiler. Yenə də səhv. Lent dolaşdı. Yine dolaşıq vəziyyətdə ötürdü komanda yoldaşına, ama əhsən ki o vəziyyətdən çıxa bildi. Maraqlı element idi. Əhsən. Çox mürəkkəb hərəkətlərdən ibarət idi kompozisiya. Texnika olduqca güclü idi. Düzdür, müəyyən məqamlarda səhv oldu. Amma bütövlükdə yaxşı çıxış idi. Düzdür, İspanya komandası hələ mənim fikrimdə lider kimi qalır.